Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Sentyabrın 3-də gözlənilən hava şəraiti açıq alınıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən Milli Aza bildirilib ki, Bakıda ve Abşeron yarımadasında hava şəraitinin değişken buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər və axşam yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Kollecilərin xüsusi qabiliyyət tələb edən ixtisaslarına qəbul olmaq istəyən abituriyentlərin qeydiyyatı başlayıb, 13.300-dən çox az təminatlı ailənin uşaqları məktəbli ləvazimatları ilə təmin ediləcək Kamran Musayev. Bütün ürək və damar xəstələri mütləq peyvənd olmalıdır. Havanın temperaturu gecə 22-25 dərəcə isti, gündüz 27-30 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə isti, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 750 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 11-16 dərəcə isti, gündüz 18-22 dərəcə isti olacaq.